Düz deyir, bizdə də var. Amma bizimki Azərbaycanın ən birinci profesional rock qrupu olan Experiment OK qrupudur. Azərbaycanın ən birinci profesional rock qrupu Experiment OK. Ümumiyyətlə, Azərbaycana rock musikisi 60-cı illərin ortalarında gəldi. 70-ci illərin əvvəlinə kimi rock qruplar yavaş-yavaş inkişaf etməyə başlayırdılar. Ən birinci qruplardan Esqulab, Xürrəmilər, Express 118, Pəzəvəng kimi qrupların adını çəkmək olar. Onların ifa etdiyi musiqi əsasən sakit rock və rhythm and blues idi. Artıq dinləyicilərin rock musiqi haqda yetərincə məlumatları var idi və bizə profesionallar lazım idi. Elə bu dövrdə Experiment OK qrupu öz sözünü dedi. Qrupun ən birinci heyəti vokalçı Azər Mehdiyev, zərb alətləri və vokal Azər Kərimov, bas gitara Qari İşxanov, solo gitara Mark Weinbrand idi. Azərbaycanda ən birinci rock qrupu Experiment qrupu idi. Bunu da uşaqlar orada adını qoymuşlar Experiment OK. Oqda Kəzmova yəni. Bizim qrup 1968-ci ildən, demək olar biz məktəbdə hələ 8-ci sinifdə oxuyandan bu qrup yaranıb. Bizim konsertlərdə o qızların qiyyəsi və o əsli o Michael Jackson rəhmətin məsəl üçün o qruplarında şey çıxışında zətdə səslənən o səslər var idi zalda. Və onsuz mən o dövrü təsəvvür edə bilmirəm. Qeyd etdiyimiz kimi, qrupun adı Experiment OK-dır. Bəs görəsən, bu adın mənası nədir? Experiment OK, mənim qrupu. Nəyə görə OK oldu? Çünki Oktay Kazımov eksperimenti kimi bir qrup olmuşdu bu. Nəyə görə? Oktay Kazımov bütün yazdığı təzə mahnıları götürüb gəlirdi. Əvvəlcə deməli, həm bu eksperiment ansamblında onun izlərlər keçirdirdi bir provada, yəni bunun ritmi, aranjurab qəssadı. Hər kəsə bir tobalaq atırdı bu mədəniyyət evində, onlarla dil tapa bilmədi. Çünki oranın direktori, bizim uşaqlar hamısı uzun saç saxlayırdılar, Jimi Hendrix kimi, gizgizə saç, uzun saç. Bir olmaz, mən bunların başını kəsirdim, yoxsa məni işdən çıxadırlar ki, burada öz fəaliyyət başları, saçları, uşaqları uzundur. Mən də dedim, məsələn, uşaqlarla siz olmasın, uşaq da öz fəaliyyətlə gəlir, burada çalırlar. Onun başını kəsirdim, sabahlara gəlməz. Eksperimentlər aparırdıq. Udarnikin, plastikin üstünə nəsə yapışdırırdıq, nəsə əlavə bir alətlərdən, zatlardan nəsə eləyirdik ki, onun səsi heç olmasa bənzəsin orijinala. Məsəl üçün, bizim qruplarda Qarik idi də. Adi taxtada Paul McCartney'nin boyunu bilərək maştabını nəsə eləmişdi zət, öz əli ilə başlayıb o gitar, onun gitarasına oxşayan bir şey öz əli ilə eləyib ki, sonra simləri çəkib, hardan tapıb bu simləri, necə? Politexnik İnstitut ritm ansamblı var idi. Onun gitaracısı, Allah rəhmət eləsin, Yusif. Yusif radiotexnika fakültəsinə qəbul olunub, yalnız nə üçün? Ki distortion, fuzz, nə bilim, kvakuşkalar, kvakerlər, zatlar düzəltmək üçün bu adam özünə o peşəni seçib. O fakültəyə daxil olub ki, onları düzəltmək üçün. Və bütün Azərbaycanın musiqiçiləri, gitaracıları ondan alırdılar bu dəzgahları, bu alətlər. Bir dəfə, o da 70-ci illərdə idi, bizi dəvət eləyiblər telestudiyaya, yazıya. Bir neçə də mahnını biz orada ifadə etməli idik. Bir yazı gedir, biz belə canlı efir deyildi, yazı idi. Çalırıq, birdən oradan yuxarıdan qışqırırlar, stop! Səs rürsü. Hə, səs rürsü, stop! Baraban, biraz yavaş çal. Tamam. İkinci dəfə başladıq, tam yavaşca çaldırmaq. Yenə, 2-3 dəqiqədən sonra, stop, baraban, dedim axı sənə, biraz yavaş çal. Və artıq bundan da yavaş mümkün deyildi, nəyəsə, çaldıq, yazdılar. İndi yazdıqdan sonra bizi də çağırıblar ora studiyaya ki, qulaq saxda necə çıxırdı. Baraban sıfır, baraban eşidilmir, bas gitara, bom, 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 bom.
mənə deyir səs operatoru. Baraban dedim sənə axı biraz yavaş çəkəm. Göz bu yazı barabanla bas gitaranı ayıra bilmir. Azərbaycanın ən birinci rock operası da elə qrupun rəhbəri Oktay Kazımovla bağlıdır. Bir vaxt xəbər tutduq ki, Jesus Christ Superstar dünyanın birinci rock operası yaradı. Təbii olaraq ki, biz qulaşırdı, xoşumuza gəlirdi, mahnı oxuyurdu onlardan zaten. O vaxtın norması idi. Bu da eşidir ki, rock opera zaten. Günlər bir gündə görüm, gəlir, çeyini ata-ata, onun bir firmin şeyi vardı. Yığışız, bura mən sizə bir dənə şey göstərdim. Çıxardır, bax, bu qanlığında papka. Rock opera yazır. Rock opera yazır. Azərbaycanın birinci rock opera müəllifi Oktay Kazımov. Danabaş kəndində. Danabaş kəndində əhvalatlardır.